Salam hər vaxtı xeyir, gözəl Pozitivi izləyiciləri. Mən Maksud Mahmudov, həmişə kimisi qarşınızdayım. Əziz izləyicilər, mən həmişə deyəndə ki, bizim məhkəmə strukturu hamısı dələduzlar maşiniklərdə yığışıb, bəziləri deyirdi ki, Maksud Mahmudov aranı qatır. Mən bu günləri, çünki mənim başıma vaxt ikən gəlib, bu məhkəmə strukturu başda var ya bu, qoca şərəfsiz, ali məhkəmənin sədri, bütün korrupsiyanın başında odurub. Məhkəmə strukturu Azərbaycanda bu ruletka, karusel kimi bir şeydir. Rayon məhkəməsini udursan, sevinirsən, utdum. Gedirsən apellyasiya məhkəməsidir, udursan, sevinirsən, utdum. Gedirsən ali məhkəmədə, qəssən pulu alırlar əks tərəfə, göndərirlər deməli, apellyasiya məhkəməsi. Belə-belə cəmaata oynadırlar. Görən bu hakimlər hakimdirsə, deməli bunun səviyyəsi ilə apellyasiya səviyyəsi və ali məhkəmənin səviyyəsi eyni olmalıdır. Bu nə oyundur oynayırlar? Mən iki farklı sübutdur. Mən xoşlayıram faktdan sübutla danışmağa. Buradan qulağı aç. Ali məhkəmənin şərəfsiz sədri Ramiz Rzayev. Sən çoxdan gedməlisən. 25 ildir sən vaxtıykən Respublika prokurorluğunda sən Eldar Mahmudov və Karalov kimi şərəfsizlərin yanında mavin olmuşsan. Sən korrupsiyonerin böyüsən. Mən əvvəl əzizləyicilər sizə belə bir sənət göstərəcəm. Siz bilirsiniz ki, mən deməli bu sənət nədir? Mazanova Afət xanım. Gəlsək indi bəlini sərə kopya edəm. Da mən sənətlərlə danışmağı, qətnamələri buyurun. Mən bunu özüm bu çıxartdım ki, bunlar hamısı mənə gəlib. Baxın əzizləyicilər. Bu Mazanova qətnamələr. Deməli, bu həmin xanım. Abşeron rayon məhkəməsində buna qarşı alladıblar. Buna məhkəmənin qətnaməsi ilə çıxardılar ki, bəli, səni alladıblar. Get flankestdən pulu al. Mən flankestlərdən danışmaq istəmirəm. Mən məhkəmələrin haqsızlığından, məhkəmələrin şərəfsizliyindən və məhkəmələrin beqeyrətsizliyindən danışacağım. Deməli, bu Mazanova Afət, deməli, Abşeron məhkəməsi hakimi Sadıqov Zülfüqar qərar çağırdı bu xanımın xeyrinə. Əks tərəf şikayət eləyir, gedir Sumqayıt apellyasiyasına. Sumqayıt apellyasiyasında Abbasov Şəmsəddin bu da xeyrinə çıxardır. Əgər iki hakim, deməli bu qadın Mazanova Afət haqlıdır. Əgər bu qadın udubsa, gedir deməli Ali Məhkəmə. Ali Məhkəmədən qaytarırlar ki, işə düz baxılmayıb. Ramiz Rzayev, şərəfsiz Ali Məhkəmə. Birdən gəlsən ki, Maksud Mahmudov bunları haradansa tapıb çıxardım. Mən əvvəl xahiş edəm, əzizlər, buyurub baxasınız. Mən əvvəl-əvvəl bu sənədlərin orijinallığını göstərəcəm. Çünki bunlar hamısı orijinaldır, mən telefondan çıxarmışam. Və bu şikayətçi xanımın əvvəl sessiyasını qoyacağım ki... Salam, Maksud qardaşım. Mən Mazanova Afət Şəmsəddin qızı sizə bildirirəm ki, 2019-cu il iyunun 12-sində Abşeron Məhkəməsi qərar çıxardı mənim xeyrimə. 2020-ci il avqustun 28-də həmin qərar bir daha mənim xeyrimə təsdiqlənib. Bu vaxta qədər icra məmurunun yanına gedirəm. İcra məmuru mənə deyir ki, Abşeron polisinə demişəm. Abşeron polisi də tədbir görmür. Dəfələrlə prezidentdən üzü aşağı bütün nazirliklərə, Milli Məclisə hər yerə yazılı şəkildə şikayət ərizələrimlə müraciət etmişəm, heç bir tədbir görülmür. Bilmirəm ki, dərdimi kimə deyim. Mən yalan demirəm ki, Ramiz Rzayev şərəfsiz. Əgər bu qoyduq qətnamələr bu adamın xeyrinə çıxardılırsa, bu kağız üstə qərarlar nə lazımdır, nə oyun oynayırsınız? Deyərsən ki, indi bir dənə əlində tutmuşsan da Maksud Mahmudov. Təmizsən ki, mən faktan. Ağayev Elnur, Saatlı rayon. Bu bir məhkəmənin qərarı. Bu da ikinci məhkəmənin qərarı. Deməli, Saatlı rayon məhkəməsi Abbasov ixtiyar. Qoy əvvəl. Ramiz Rzayev, şərəfsiz. Əvvəl mən. Bunu qoyanı birdən qayıdıb deyərsən ki, yox, bu da düz döyüb. Bunu da mənə göndəriblər orijinallar. Bunu mənə
Məhkəmədən göndəriblər ha. Bunları mənə hamısı orijinalları göndəriblər. Bu necə ola bilər ki? Necə ola bilər? Tutaq ki, Bərki xanım, Maksudun tanışıdır deyərsiz də, Mazanova Afət. Qərar dairində qətnamədə iki məhkəməni udur, apellyasiyanı udur, rayonu, apşeronu udur, gedir Ali Məhkəmə, Ali Məhkəmə təzədən dala qaytarır, dala qaytarır, sonra bir də olur, gedir ora, buna deyilər ki, get işinlə məşğul oldu, bizlik deyil. Nə poxa dərmansız siz orada. Bunu qoyduq qırağa. Bu Elnur, deməli, səhv eləmirəmsə, qoy adı ilə deyim. Həmin bu, Ağayev Elnur qardaşımız neçə ildir Rusiyada yaşayır. Bunun adına saxta pul götürürlər. Bu orada ola ola kredit eləyirlər. Bayları bu olub da kimliyin serikopiyası ilə bir ara saxta sənədlərlə pullar çıxardırlar, texnika alırlar. Bu adam Kazanda yaşaya-yaşaya necə oldu bunun adına baydan kredit çıxartdılar? Necə oldu pul çıxartdılar? Bunun qolu yox, iştirakı olmadan. Məhkəmələr qayda, gedib bank, pul ödəməyəndən sonra dələduz eləyibsə, gedir banka, bank pulunu tələb eləyir də, deyir, ay kredit götürən, bunun adına götürüblər. Pul ödəməyəndən sonra avtomatik çıxardırlar qərar, reski məhkəməyə verirlər. Məhkəmədən sonra bu bədbəxt oldu Elnura Interpolla axtarış veriblər. Külü başla Interpol. Birdən deyərsən ki, Ramiz Rzev, Maksud Mahmudov yalan deyir. Hə, sən bilirsən ki, mən həmişə faktla danışmağı Ramiz Rzev xoşlayıram. İndi bir video görüntü qoyacam. Birdən deyərsən ki, Maksud Mahmudov yenə təxribat edir. Ola bilər. Xahiş eləm, bu da həmin vətəndaş. Rusiyanın hal-hazırda Kazan şəhərində yaşayıram. Azərbaycan Respublikasının Saatlıqların Seyidlər sakin, kəndin sakiniyəm. Baxın millətim, baxın Azərbaycan xalqı, baxın cənab nazırı, baxın cənab prezident. Görün Saatlının mərkəməsi ilə Sabirabadın mərkəməsi bu məmurlar, mərkəmə məmurları görün mənim kimi sırabı İnsanın başına oynatır. Hal-hazırda mənim şəhadım ondan ibarətdir ki, öz başnalıq, saxta, farşivini, sənət, qol çəkməklə, dövlətin pılın talan eləyib mənim kimi insanların adına yazılır. Saatlı rayonun Seyidlər kəndinin sakini Talıbov Neymət Alpağov. Deməli, burada 7 dəqiqə idi əzizləyicilər. Belə çıxır ki, bir insan olmaya onun adına kredit də götürülə bilər, qol da çəkilə bilər. Məhkəmələr də, Ramiz Rzev, şərəfsiz, biri yalan oldu, ikisi yalan oldu. Mən deyərdim ki, Maksud Mahmudov, mən də başı belə onları gətirdim səndə, bu bir vətəndaş sizin peçatdır, bu da ikinci sənədlər peçatdır. Sənədlə, mən nəyə görə həmişə sənədləri göstərirəm? Şərəfsiz. Çünki bu da bu peçatla da sənəddir. Mən sənədlə göstərirəm ki, sabah deməyəsən ki, Maksud şər atır. Çünki siz öyrənmişsiniz, siz bir qeyrətlər, bir namuslar, bu hakimlər. Sizə bir-iki dənə yaxşısı var. O da nə poxa dərman deyir. Dilini qarnına sal ki, birdən işdən çıxardırlar. Ay oğraş, sənin məhkəmədə hakimlərin niyə bir düzgün qərar çıxarmırlar. İstəsələr ağı qara edirlər, qaranı ağ edirlər. Nə vaxta kimi Ramiz Rzayev Ali Məhkəmədə ölsəndən pis oğraş korrupsiyoner yoxdur. Nə vaxta kimi bu hərc-mərclik gedəcək, mənə cavab verdə. Gördün? Faktlarla dedim də, bir o qadın, bir də bax, bir də deyirəm, bir o qadın, bir də bu vətəndaş. Hal-hazırda mən Azərbaycanda axtarışlayam, haqsız axtarış veriblər. Allahı tanımayıb axtarış veriblər. Qulaq as. Çünki dövlətin pulunu yeyib aldadıblar. Mənim kimi adamın adına aformit eləyiblər. İndi məhkəmə qərar çıxardır ki, Talıbov Neymətin yeznəsinin göstərişi ilə Pənahov Füzuli Novruzəli oğlunun Sabirabad rayonunun məhkəməsinin göstərişi ilə mənə Interpol verdirirlər ki, saatdır məhkəməsinin ki, yeznəsi pulu alıb yeyib, xaclayıb. Bəli, indi buna nə deyirsən? Hə, Ramiz Rzayev, ay bir qeyrət, ay bir şərəf, ay uğraş. Mənim də başıma gətirmiş, nə ilə bir şeyi. Rayon məhkəməsini utdum, Ali məhkəməni utdum, Ali məhkəməni utdum mən. Adi bir yasamar məhkəməsində emin kimi uğraş,
Eminin familiyasını tapacağım. Dedik, Ali Məhkəmənin qərarı yalandır. Bax, mən yalan danışırdım o vaxt. Görürsən sənədləri, faktları. Taxsır səndə də öyle, mən həmişə demişəm. Taxsır o, ağatda oğlan var, ağatda oğlan. Bax, yuxarıda gücə belə deyirəm, birinci. Taxsır ondadır ki, sizi kimi şərəfsizlər, sizi kimi beynamuslar, sizi kimi rayon məhkəmələri, apellyasiya məhkəmələri, sizin kimi bütün Azərbaycanın rayon məhkəmələri, bir namuslar, bir qeyrətlər, bir şərəflər zakazan işləyirlər. Ağatda oğlan da ildə bir kərəm çıxır, deyir, papacanı Cangir, ayağımı sənə yalatdıraram. Açıqarik Kemaleddin, bir yerimi sənə yalatdıraram. Sərhəd qoşunları sənə yalatdıraram. Deyir sənə, Azərbaycanın prezidenti İlham Əliyev, sözlə deyirsən, amma sənin məmurların Ramiz Rzayev kimi Ali Məhkəmənin sədilləri, rayon məhkəmələrinin hakimləri, heç sənin verdiyin o şikayətlər var, bir yer ki yaladırsan, ildə bir kərəm, buradan alırlar, buradan bıraxırlar İlham Əliyev. Mən ona görə deyirəm ki, ağatı minməklə də öyle, mən adı düz qoymuşam, ağatın belində gəzən oğlan. Atı hamı bilə bilər. Əsas atı çapmaqdır. İlham Əliyev, o atın üstündə sən boş dayanmısan. Vaxt gələcək o atın belindən düşəcəksən. Nə qədər ki sənin xalqı, nə qədər ki sənin Azərbaycan xalqı seçdi səni. Yaxşı pis seçdilər səni, indi də yaxşı pis aldın Qarabağı. Azərbaycan xalqı səni seçdi. Nə qədər ki sənin nazirlərin, sənin məmurların, sənin məhkəmlərin, sənin icraların, sənin güc strukturların sənin verdiyi qərarı burdan alır. Deyir İlhamdır da, deyir da buradan uçur gedir və cəmaatı qayırırlar xalqıya. Sən o ağatın belində ola bilmərsən. Bunu mən Maqsud Mahmudov deyirəm. Ramiz Rzayev, şərəfsiz Ali Məhkəmənin sədri. Rayonları gəzib cəmaatı yalanlansan, oldu, oldu, oldu. Yalanlansan, görüşlər təyin edir sana. Sən bir qeyrət, sən şərəfsiz. İki dəfə şəxsən mən sənin görüşündə olmuşam. Bəsdir cəmaatı ağlatdın. Sənin yerin Ali Məhkəmədə. Tüpürüm sənin, deyərdim. Papağıva, sağ olun əzlə.